Uzaqca Rama kəndində doğmuşam. Futbol sevgim uşaq yaşlarından olub. Uşaq yaşlarından futbol həyatımın bir parçası hiss eləmişəm. Kənd həyatında bəzən şərait olmadan futbol oynaya bilməmişəm. Bəzən top tapdıq, topla tapmayanda isə başqa şeylərlə futbol oynamağa can atmışam. Məktəbdən Ülvünün belə deyək, tanınması ən əsası bu Coca Cola futbol yarışları keçirdi. Ülvünü özünü orada tanıtdı, belə deyək. 2013-cü ildə olan bu Coca Cola məktəbli kuboku yarışı keçirildi və bizim məktəb də burada iştirak elədi. Mən Ülvünü elə oyunlarına gedib baxanda çox fərəhlənəm. Yəqin ki, bütün bunlar Ülvünün həyatında olası bir şeylər idi ki, oldu. Bugün Ülvi Qarabağ klubunda oynayır, Ülvi Azərbaycanın milli yığmasına çağırılır. Bütün bunlar hamısı yəqin ki, bu yarışın keçirilməsinin nəticələri idi. Ülvi İbrahimov 4-cü sinifdən ta bugünə qədər məktəbimizin fəal uşaqlarından olub. Bütün şagirdlərə sağlam böyüməsi üçün onlara idmanla məşğul olmağa tövsiyə edirəm. Bu turnirin mənim üçün əsl fürsət olduğunu düşündüm və bu turniyə qatılmağı planlaşdırdıq. Bu turniyə qatılanda Azərbaycanda ikinci yer tutduq, ən yaxşı oyuncu seçildim. Bu da mənim həyatımın dönüş nöqtəsi oldu. Çünki orada Qarabağ klubu ilə müqavilə bağladım və hələ də Qarabağ klubundayam. Belə yarışdan keçildiyinə görə AFFA-ya, Coca Cola-ya, Təhsil Nazirliyə öz təşəkkürlərimi bildirirəm. İnanıram ki, gələcək illərdə Azərbaycanı beynəlxalq turnirlərdə təmsil edəcəm. Gəncləri idmana çağırır, onların nə olursa olsun ruhdan düşməməsini, əzmlə, iradə ilə öz hədəflərinə doğru addımlamasını tövsiyə edirəm. Artıq 5 ildir AFFA və Coca Cola Azərbaycanda ən böyük, ən kütləvi idman layihəsini tətbiq edib. Bir futbolçumuz artıq Qarabağ futbol klubu ilə uzun müddətli müqavilə imzaladı. Coca-Cola dünyanın 200-dən çox ölkəsində fəaliyyət göstərir və bu ölkələrin hamısında cəmiyyətin inkişafı üçün müxtəlif proqramlara dəstək olur. Coca-Cola məktəbli kuboku uşaqların fiziki sağlamlığı üçün dəstəklədiyimiz belə proqramlardan biridir. Biz hesab edirik, Coca-Cola məktəbli kuboku uşaqların həyatında müsbət dəyişikliklərə yol açan, onların arzularını reallaşdırmağa imkan yaradan möhtəşəm bir təşəbbüsdür. Məhz bu cür proqramlarımız sayəsində gənclər özlərini sınamaq, yeni nailiyyətlər əldə etmək və ən əsası sevdikləri idmanla məşğul olmaq üçün unikal bir platforma əldə edirlər. Biz istəyərdik ki, bizim şagirdlərimiz məktəbdə təhsil aldıqdan sonra təbii ki, idmanla, futbolla məşğul olsunlar. Coca-Cola olaraq cəmiyyətin inkişafına töhfə verdiyimiz üçün fəxr edirik.